2020-ci ildə hər birinizə xoş, firavan, sevinç dolu ömür arzulayıram. Mən əslində, mənə elə gəlir, daha çox siz Rafiq müəllimdən, Hikmət müəllimdən eşitmək istəyərsiniz. Təbrikləri, buyurun. Axşamınız xeyir, əlbəttə ki, hər bir insan üçün yeni ili yola salmaq şərəfidir, əlbəttə ki, ailəsi var, qohumu arabası var. Ən önəmlisi də onun işlədiyi kollektiv var. Bugün çox gözəl bir gündür ki, iki kollektiv birləşib bir yerdə yeni ili qeyd edirsiniz. Burada çox varatka sağ ol demək lazımdır ki, belə bir təsis edib. Hər iki şirkəti bir yerə və hər iki klinikanı bir yerə. Bunun bir çox önəmli var. Ona görə də biz HB olaraq, dərman şirkətinin direktoriyam, təsisçisiyam, HB klinikanın təsisçisiyam. Ona görə də biz 20 ilə yaxındır ki, bu tədbiri keçirdirik hər yer. 20 ilə yaxındır. Ona görə bizim çox biraz böyük təcrübəmiz var. Nə istərdik? Əlbəttə ki, biz istəyirik ki, həmişə birinci ölkəmizdə əminəmanlıq olsun. Bizim ölkəmizin böyükləri, həmisi canları sağ eləsin. Onların da ətrafında gözəl insanlar var, onların da canı sağ eləsin. Və biz də həmən kölgələrdən birində biz də iştirak edirik. Biz istərdik ki, işlərimizi yaxşı quraq, daha da gözəl işləyək, bizim millətimiz üçün qayğı göstərək və bayaq dediyim kimi solda da min dərd var, min bir dərman var. Həmişə o 1001-ci dərman üçün Ege Hospitalına və HB Güvən Klinikaya müraciət etsinlər. Allah Taala elə eləsin ki, bizə gələn, bizə təşrif buyuran, bizə ümidlə gələn insanlar heç vaxt xəstələr oradan naümid getməsinlər. İnanıram ki, bizim bu iki kollektivdə o qədər güclü, o qədər səviyyəli, o qədər profesional doktorlar çalışırlar ki, bu belə də olacaq. Ona görə də mən sizin qarşıdan gələn yerinizi təbrik edirəm. Sizin bütün ailələrinizə can sağlığı arzu edirəm. Arzu edirəm ki, bütün ailələrdə toy olsun, xəstəliklər olmasın. Olsa da başqa yeri yox, bizə müraciət edəsinlər. Hamzu bayramı təbrik edirəm qarşıdan gələn. Barınlıqla təşəkkür edirəm, Hikmət Ağabey, təşəkkür edirəm. Əziz zəngiçilər, əziz HB-lər artıq bir komandadır mələdətdən. Hamzu xoş gəlmiz deyirik. Ağır və məsuliyyətli işdə çalışırsınız. Səhiyyə doğrudan da çox önəmli, həm millət üçün insan sağlığı çox önəmli bir şeydir. Qarşıda da inşallah bu il icbari sığorta da gəlir. Yəni, hədəflər sizdə çoxdur, görülən işləri çoxdur. Az bir vaxtda səhiyyəmiz təxminən 10-15 ildə mən hesab edirəm ki, çox ciddi sıçrayıcı artıq yaxşı doktorlarımız, yaxşı qadrlarımız, yaxşı xəstəxana menecerləri yetişməkdədir və davam edəcək. Görüləcək işlər çoxdur, həm də çoxdur vaxtınızı almaq istəmirəm. Hər birinizə həkim olaraq xəstəxana təşkilatı yox, sadəcə bir vətəndaş kimi gördüyünüz işlərə görə çox-çox təşəkkür edirəm sizə. Və sizə həkimlərə, adətən normalda bizlərə can sağlığı deyirlər, amma həkimlərə də məncə can sağlığı arz edirik. Bütün əsrlər boyu məncə əsrin əvvəli bir 10 ili, 15 ili tarixə baxsaq, biraz ağır keçir belə deyək. 20-ci ildən sonra biraz adamlar sakitləşir. İnşallah gələn il 20-ci il o əsrin, yəni bu 20-ci əsrin 20 ilini bitiririk, belə deyək, 19-cudur. İnşallah 20-ci ildən sonra hər şey qaydasında olar, insanlar üçün uğru olar. Hər birinizə işlərinizdə müvəqqətlər arzu edirəm. Canınız sağ olsun, köylünüz həmişə xoş olsun. Sağ olun.